Rusiyadakı erməni-azərbaycanlı qarşıdurmaları fonunda Ermənistana böyük bir deportasiya dalğası gözlənilir. Moderator az xəbər verir ki, işğalçı ölkənin İravun qəzeti belə yazıb. Erməni nəşri hesab edir ki, Rusiya Federasiyasındakı Ermənistan-Azərbaycan gərginliyi nəticəsiz qalmayacaq. Gözlənilməz gərgin vəziyyətdən sonra Rusiyadan Ermənistana böyük bir deportasiya dalğası gözlənilir. Bu mənada Rusiyada müvəqqəti iş tapan ermənilər arasında artıq müəyyən gərginlik var. Yerli hüquq-mühafizə orqanları miqrant ermənilərin sənədlərini lupa altında yoxlayır, deyə qəzet yazır. Rəsmi Moskva üçün həm Tovuz cəbhəsindəki son gərginlik, həm də Rusiyadakı erməni-azərbaycanlı qarşıdurmaları Paşinyan hakimiyyətinə maksimum təzyiq etməkdən ötürü əsil fürsət olub. Hadisələrdən daha tez xəbər tutmaq üçün kanala abunə olun və bildiriş butonunu aktivləşdirin. Videoları bəyənməyi, dostlarınızla paylaşmağı və şərh bildirməyi də unutmayın.